Şəhər cavan qızının intiharı öz namusunu təmizlədi. Həyatda heç kim yoxdur. Məxfi qaranlıq şəhər, məlum olmayan küçələr, solğun rəngli gündüzlərlə vahiməli gecələr. Bu şəhərdə yerləşən naməlum məhkəmə salonu, məhkumun cinayətləri deyəsən ömrünə qoyur sonu. Onu günahlandırırlar bir neçə nəfərin ölümündə, sübutlar, dəlillər hamısı hakimlərin önündə. Məhkumun qoca yaşında cinayət törətməsi qəribə, əsəbi baxışındakı nifrətlə eləyir müharibə. Həyatdan bezdiyi gözlərindən aydın görünür, ölümünə hökm verilir, hakimlər vurur möhür. Edam bir neçə aydan sonra icra olunacaq. Ölümə məhkum qoca bugün gözləyir ancaq. Tikanlı məftillər, həbsxana, soyuq dəhliz, görünüş natəmiz, qanlı iz, yaşam qəliz. Dəniz qədər qəm kədər ağlayır qoca. Günlər ona əzab verir, verəcək yaşadıqca fikirləşir. O qeyrətsizin ailəsini qırdım, namusuma toxundu, mən də yaralı yerindən vurdum. Məhbusun yadına düşür qızın yazdığı balaca kağız. Titriyir bədəni bir üşü, dil dodaq quruyub ağız. Sanki qoca həyatından gəlir işgəncə ətri, xəyalına gətirir qızın yazdığı hər bir sətri. Yazılmış olan cümlələr yandırır bürəyini məhbusun. Artıq ölüm sonuna çıxmaq istəyir bu kabusun. Qələmim ağlayır, önümdəki vərəqlər qaralanır. Yazdıqlarımı fikirləşdikcə ürəyim paralanır, yaralanır. Həyat vuran zərbə çox vaxt olur ağır, bəzən dəhşət yağır, insan isə olur fağır. Qələmim ağlayır, önümdəki vərəqlər qaralanır. Yazdıqlarımı fikirləşdikcə ürəyim paralanır, yaralanır. Həyat vuran zərbə çox vaxt olur ağır, bəzən dəhşət yağır, insan isə olur fağır. Ölmə məhkum qoca, divara sıxılıb susub oturub. Əlində görünür cibindən çıxartdığı balaca məktub. Dəmir barmaqlıqdan ay işıq məktubun üstünə düşür. Ağlamaqdan zəifləmiş gözləri sətirlərlə görüşür. Məktubda yazılıb sənə vacib olan namusu, qeyrəti. Qoruya bilmədim ata, oyatdım özüm özümə nifrəti. O varlı oğlan, hansı küləkdən sevirdim onu. Bir gün düşdü üzündən maska, çıxdı şeytan donu. Sərt üzünü göstərən həyat məni də sirkələdi. Bağışla ata, o adımı namusumu ləkələdi. İnanmazdım sevdiyim oğlan üçün hər şey olar sadə. İnanmazdım məndən nə vaxtsa eləyər istifadə. Bilirsən ata, mən artıq insanlardan qaçıram. Öz əllərindən ölümə əl uzadıb əl açıram. Qoca məhbus üzünü yavaşca qaldırır yuxarı, ürəyini parçalayır cavan qızının intiharı. Onun qızından başqa həyatda heç kimi yox idi. Qızı itirmək onun üçün ən böyük qorxu idi. Məhbus qoca bir müddət həmin oğlanı izlədi, öldürərək əclafı öz namusunu təmizlədi. Amma oğlan ailəsini qırdığı üçün çox peşman olub, xəyallara dalır kövrəlib, yenə gözləri dolub. Rəngi solub qocanın, yoxdur həyata qayıdış. Həbsxanaya qaranlıq düşüb, bayırda yağır yağış. Bu sözlər, bu məktub qocanın ölümünə səbəb olur. O hətta edam gününə qədər yaşaya bilir.